Salam, hər vaxtı sevim. Gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov. Həmişə kimisinin qarşınızdayam. Necə mən sizlərə söz vermişəmsə, mən ancaq faktla danışacağım da boş-boş söhbətlər eləməyəcəm. Bir çox bu dövlət strukturunda işləyən məmurların, onların korrupsiyonel əməllərini, onların maskasını cırıb faktla sizə demək, özümə borc bilmişdimsə, bu günləri də elə bir şeyə toxunacağım ki, Azərbaycanda adi vətəndaşın bir-birinə borcu olanda həll eləmirlər. 2-3 minə görə 10 il, 15 il iş verirlər. Amma xüsusi dövlət xidmətinin rəisi, 4 dənə prezident, rəhmətli Əbülfəz Elçibəy, Ayaz Mütəllibov, rəhmətli Heydər Əliyev və İlham Əliyevin xüsusi dövlət xidmətinin rəisi olmuş Səlyanlı var general Balkovnik Vaqif Axundov haqqında əlimə mənim elə bir sənədlər gəlib düşüb ki, valla adam bunu işləndə tükləri biz-biz olur. Mən həmişə bilirdim ki, Vaqif Axundov doğrudan da işini bilən kimi heç kim işini bilməzdi. O doğrudan da çox saf, təmiz adam olub ki, o 4 dənə prezident dəyişib. Amma sən demə, mən həmişə deyirdim, daşın altında yatan zəhərli köramallar var. Deməli, mənim əlimə bəxtim ki, bir sənət düşüb. Sumqayıt şəhər sakini Cəfərov Yaqub Fərmanoğlu. Bu Cəfərov Yaqub Fərmanoğlu kimdir? 2008-ci ildə prezident qvaryasında, deməli, həmin bu xüsusi dövlət xidmətində işləyib və orada hamı bilir ki, Vaqif Axundovun qardaşı oğlu, polkovnik İlham Axundov da işləyirdi. Kadrların rəis mavini. Mən indi sizə bir səs yazısını qoyacam. Siz o səs yazısına qulaq asandan sonra mən çıxışımı davam edəcəm, əzləyicilər. Nələr var, nələr? Mən Cəfərov Yaqub Fərmanoğlu 2008-ci ildən 2018-ci ilə qədər qüsursuz, xüsusi dövlət mühafizə xidmətində işləmişəm. Hətta Cənab Prezident tərəfindən 3 medalla təltif olunmuşam. 2018-ci ildə Xidimxanın sabit rəisi general polkovnik Vaqif Axundovun qardaşı oğlu İlham Axundov tərəfindən təzyiqə məruz qalmışam. Ailəmlə özümə qorxudaraq məcbur eləyib məni işdən çıxartmışdı. Bunun səbəbi isə mən ətrafımda olan insanları İlham Axundovla tanış eləmişdim. İlham Axundov pulla işə adam düzəldirdi, Xidimxaya adam düzəldirdi. Onların pullarını alıb mənimsəmişdi və heç birini işindən işə düzəldirdiyində də pullarını qaytarırdı. Ətrafımda olan insanlar isə bu pulları məndən tələb edirdi. Mən isə bunu qaytarmaq imkanı da deyildi. Bunlar azmış kimi İlham Axundov mənim ondan 100% də pul götürdüyümü iddia, sələmə pul götürdüyümü iddia edərək evimi, maşınımı, maaş qartımı, əmlakımı hədə qorxu gələrək, aləmi təhdid edərək, ətrafımda olan insanları qorxudaraq məndən onları dələduzluq yolundan əlimdən almışdı. Bununla bağlı 2018-ci ildən bu günə kimi Cənab Prezident sizə, Mehriban xanım sizə, bütün aidiyyət orqanlara müraciət edirəm. Hətta Cənab Prezident sizə yazdığı məktuba XDMX cavab verir bizə. Lakin heç bir orqan buna müsbət rəy vermir, düzgün qiymətləndirmir. Xahiş edirəm Cənab Prezident İlham Axundovun bağlı məsələmdə mənə böyük yardımcı olasınız. O insan məmurun qardaşı oğlu olduğu üçün heç bir orqan bunu düzgün araşdırmır. Əzizlər, bu bədbəx Yaqub özü deməli 11 il orada işləyir. Həmin bu Vaqif Axundovun qardaşı oğlu orada polkovnik, bu Yaquba deyir adamlar var, götür gəl, işə düzəldi. Bu da adamları, indi bu adam istər dostu, tanışı, yaxşı yerdə işləsin, dövlət qulluqçusu olsun. 20-yə yaxın adam götürür gəlir işə düzəlməyə. Bu Vaqif Axundovun qardaşı oğlu İlham Axundov, polkovnik. Hərəsindən 10.000-15.000 arası pul alır. Eləsi var işə düzəldir, eləsi var işə düzəlmir. Və düzəltməyəndə cəmaat gəlirlər bu Yaqubun üstünə. Deyirlər pulu verginə. Yaqub gəlib bunu əvvəl Vaqif Axundova deyir. Vaqif Axundov deyir ki, belə şey ola bilməz, mənə şər atırsan, mənim kimsə öyrədib, mənim qardaşım olma şər atırsan. Deməli, içəridə Vnutrini yoxlama gedəndən sonra aid olur ki, doğrudan da
Vaqif Axundovun, general polkovnikin, 4 prezidentin mühafizə xidmətinin rəisinin qardaşı oğlu, deməli pula ora hələ adamlar gətirib işə düzəldir. Əlbəttə ki, küçədən gedən adamları prezidentin və yaxud vacib obyektləri qoruyanda pula gələnlər nə edəcək? Onun prezident nəyinə lazımdır? Və yaxud vacib obyektlər nəyinə lazımdır? Pulunu çıxarmalıdır. Həmin bu Yaqub yer qalmır ki, şikayət eləsin. Buyurun, bütün sənədlər də gəlib mənə verilib. Hamısı yer qalmır. Şikayətlər eləsin ki, bax, bütün prokuratura, bu kim? Azərbaycan Respublikası prokurorluğu, Sumqayıt Şəhər prokurorluğu, Müqəddəs Sultanov. Hər şey sübuta yetir. Sübuta yetir bu. Sonra burada biri, Dövlət Xüsusi Mühafizə Xidmətinin İdarə Rəisi Q. Quliyev. Deməli, yoxlama aparırlar və görürlər ki, doğrudan da İlham bu uşağın əli ilə adamları yığır ora, pullar alır və vermir. Verməyəndən sonra Vaqif Axundov bunu çağırır, deyir ki, Sumqayıt Şəhər Məhkəməsində kimi çağırır, deyir ki, deyirsən nə var, apar cəmatın pulunu ver. Səhv eləmirəmsə, 300 minə yaxın pulu verir və 200 minə yaxın pulu verir, 300 min qalır. Qalanı deyir, vermirəm. Və o gündən həmin bu Cəfərov Yaqub Fərman oğlunun qara günləri başlayır. Ortaya sual çıxır. Hörmətli Ali Baş Komandan, hörmətli Əli Nağıyev, hörmətli Kamran Əliyev və Daxili İşlər Naziri Vilayət Eyvazov. Birinin birinə 1000 manat borcu olanda 10 illərlə iş verirsiniz. Bu boyda sənədlərlə həmin orada işləyən zabit, prezidentdən 3 dənə orden alan yaxşı xidmətlərinə görə zabit, dediklərinə qulaq asmırsınız, amma deyirlər ki, düzdür, sənədlərlə, düzdür, dediklərinə qulaq asmırsınız. Niyə? Nə var ki, bunun əmsi general polkovnikdir. Nə var ki, köhnə və azvayankom əliyağa ilə qohumdular Salyanlı ilə. Belə məmurlar Azərbaycan Respublikasında o qədər var ki, ona görə bizim Azərbaycan, şükür Allaha, bu ikinci Qarabağ döyüşlərindən sonra biraz irəliləyişimiz var. Buradan üzümü tuturam. Azərbaycan Prezidenti İlham Əliyevə, Vaqif Axundov, siz halal adamsınız, amma sizin qardaşınız oğlu belə hərəkətlər eləyib, siz buna göz yummusunuzsa, mən sizdə halallıq görmürəm. Deməli, deyir, balıq başından iyrənər, siz də salyan balıqsınız da, bilirsiniz. Deməli, elə başda siz olmuşsunuz ki, bu necə ola bilər? Mənim qardaşım oğlu 500 min adi bir işçinin əli ilə 20 nəfərin pulunu yığır, götür, bunu bilməyəsiniz. Bax, həqiqət budur. Azərbaycan evi, bax, belə məmurlar, belə generalların qohumları yıxıblar. Siz elə bilirsiniz ki, fəsov bir dənə, o qədər var, sahəsiz hesabsızdır. İndi üzümü tutan Vilayət Eyvazov, köhnə o, Dursoğlu, Zakir Karalov, şarlatan köpəy oğlu, binamız köpəy oğlu. 20-30 minə görə mənə bax, bu boyda cinayət qaldırıcı görə, mən cinayətkaram, qulduram, nəyəm, halbuki heç nədən xəbərim yoxdur. 500 min ATB polkovnik. Bu da fakt səs yazıları. Niyə? Niyə siz? Bu da Vaqif Axundovun şəkili. Mən faktla danışıram. Niyə əncam çəkmirsiniz? Nə var ki, əmisi 4 dənə prezidentin xüsusi xidmət təhlükəsizliyinin rəisi olub? Azərbaycanda haqq ədalət düzəlməz. Heç vaxt əzləyicilər. Mən bütün bunların maskalarına özümə söz vermişəm ki, hamısını faktla cıracam. Sağ olun əzləyicilər.